Hörmətli izləyicilər, dəyərli tamaşaçılar, xoş gəlmidir hər birinizə. Əziz sənjə sevərlər, tamaşaçılarımız, daim izləyicilərimiz. Qərar alırıq ki, artıq bu gündən saat 12-dən hələ bu yoxlama belə deyək də yoxluyoruz verilişi. Bəlkə də saat həftədə, daha doğrusu gündə 3 dəfə canlıya çıxacağıq, saat 12, 3 və 6-da ona görə də bu gün baxaq görək hələ necə özünü göstərir. Dəyərli tamaşaçılar, dünənləri Hazrı Şah ilə bağlı biz danışdıq. Dünən canlı yayım etdik. Hər kəs ə, təəssüfləndi, hər kəs narahat oldu Hazrının vəfat etməsinə. Amma zayillərlə bağlı da biraz narazılıq yaradan Ə, amillər var. Statuslarına da bağlı bir belədiyyətdə fərqli baxışlar var. Amma böyük əksəriyyət ə, hacının vəfatını çox təəssüfləndirdi. Mə mən bu gün statuslarla bağlı bəzi məqamları diqqətə çatdıracağam. Amma dünənləri ə, hacı ilə bağlı çox məsələlər vurğulandı. Hacı ilə bağlı çox nüanslar qeyd olundu, lakin bir məsələ var. Onunla bağlı məlumat verilməmişdi. Sağ olsun jurnalistlərdən, hər bir jurnalistlərdən biri bir açıqlama verdi. Mən o açıqlamadan da sizi diqqətə çatdıracam ordu ilə bağlı. Və bilirsiniz ki, Hacı Şahirinə dünənləri yüz minlərlə insan son mənziləyə yola saldı. O şimlər tərəfindən isə çıxarılmamışdı o insanlar. Sadəcə bir insana sevgi idi. Amma bəzən bunu dinlə də bağlayırlar, mollalarla da bağlayırlar, amma əslində bunu Allahla bağlamaq lazımdır. Allah adamı kimi bağlamaq lazımdır. Çünki hacı çoxlarının qəlbində Allah adamı kimi bir iz qoymuşdu. Belə həzizlər kanalda olanlar verilmişinizi bəyənin, kanala də abunə olmağı unutmayın və görək raylarla bağlı kimlər nə yazır, kimlər hansı status yazır, statusavəylər, cavablar. Tamaşaçılar yazır: "Bəxtiyar Abbas, salam, Əqil müəllim, salam, hər vaxt xeyr olsun. Xan oğlu lan yazır. Allah adı Şahinə rəhmət eləsin. Amin, inşallah." Dostlar, kanalda olanlar, yəni siz də öz fikirlərinizi bildira bilərsiniz. Hadız haqqında fikirlərinizi bildirin. Hadız Şahin yaxşı insan. Ayə, mənada yaxşı insandır. Rəylərlə bağlı və statuslarla bağlı. Düzdür, çox da e, bəzi insanlar var ki, e, çox sərt danışır, sərt yazır. Hətta Şahirin ölümü ilə bağlı düzdür, o onların öz fikirləri, öz baxışlarıdır. Amma həqiqət tam başqa cürdür. İndi mən e, bütün olmasa da, dostlar Əsas kəsiliklər ki var, onların təhlilləmələrini sizin diqqətinizə çatdıracam. İlk öncə ilk öncə başlayaq Aydın Zan, e, Fərdurs Aydıncanevin stats suyuna bağlı və onu nəyə görə yazıb bu statusdan Eynullah Fətullayev'in statusu mən diqqətə çatdırmaq istəyirəm, dostlar. Birincisi görək Aydıncan nə yazır. Hazır şahin din adamı din adamı adına son 48 ilin yeganə 48 yaşlı Allah adamı. Ondan İranın adamı, yapın adamı, dövlət adamı, müxalifət adamı düzəltmək istədilər. O isə Allah adamı olaraq qaldı, qaldı və sərgilədi. Demək, bir nəfərdən də yazır. Bu ölkədə din adı ilə, din doşluğu ilə və dindarlıqla alverədənlərin hamısına Mirzə Cəlilə, Mirzə Fətəliyə, Mirzə Ələkbərə, Seyid Əzimə rəhmət oluda mollaların, axundların, seidlərin topasına, yaşamı ilə və keçişi ilə elə cənub-qəşir bir bamaza mollaların dediyini dedi və getdi. Son 48 ildə ilk dəfə din da də təmsilçisi Allah havamı kimi Azərbaycandan haq dünyasına köçdü. Şahid Allah peyğəmbarları, məlahləri və onu yola salan yüz minlərlə insan. Bu Aydın Caniyevin statusudur. Statuslarda yazırlar ki, Allah rəhmət eləsin. 1988 ildə ilk dəfə din təmsilçisi Allah adamı kimi Azərbaycandan haqq dünyasına çöksdü. Ən doğru təsfir Allah rəhmət eləsin. Bir nəfər də yazır ki, Din İlham Ələscarov yazır. Stabsa din adamı adına son 48 ilin yeganə 48 yaşlı Allah adamı, ondan İranın adamı, yapın adamı, dövlət adamı, müxalifət adamı düzəltmək istədilər. O isə Allah adamı olaraq qaldı. Qaldı və sərgilədi. Allah rəhmat eləsin, məkanı cənnət olsun deyə rəydə yazıblar. Ə dostlar və bir də bu xəbəri diqqətə çatdırım. Bunu e, yəqin ki eşitməmisdiniz, bəlkə də bilirdiniz. Düzdür, mətbuatda yazıblar ki, heç kəsin bilmədiyi bir xəbər. Amma ordu ilə bağlı, zabitlərlə, hərbi qulluslarla, şəhid ailələri ilə bağlı rəhmətli Hacı Şahin'in müstəsna xidmətləri olub dəş ruhunun yüksəldilməsində, hərbi vətənpərvərlik ruhunun aşılanmasında Hacı Şahinın xidməti böyük olub, bu dağılmazdı. Həm tədbirlərdə, şəhid ailələri ilə tədbirləri yəqin bilirsiniz, hər qovumdan, hər kəsdən bu insanın təmasları olubdu. Və biz çox təəssüf edirəm ki, dostlar, biz insanların qiymətini ya öləndən sonra bilirik, ya Nə bilə bilmirəm də dostlar. Biz bütün qəhrəmanları həmişə ya dara ağacında görmək istəmişik, ya tərmədə görmək istəmişik, ya torpağının altında görmək istəmişik. Etiraf edim, mən özüm də dünənə qədər Haji Şahin'in bu qədər sevgi sahibi olduğunu bilmirdim. Hətta onla əqidə savaşında düşmən zəsinə onun üzərinə gedər insanların belə ehtiyatla hacdan yazmağı şahid oldum. Ehtiyat etdilər. O insanın ölümündən ehtiyat etdilər. O insanın ölümün e, qarşı yani 100 minlərlə insanın bəlkə də sevgisindən qorxdular. Həqiqət göz qabağımda idi dünən dostlar, baxdınız, gördünüz. İndi mən ordu ilə bağlı bu heç kim bunu eşitməyib. Ə, amma Hacı Şahi ilə bağlı Səxavat Məmməd hərbi jurnalist yazıb. Yanıb ki, ehtimal ki, bu yazdıklarımdan çoxunun xəbəri yoxdur. Hesab edirəm ki, indi bunları yazmaq olar xüsusilə müharibədən əvvəl Hacı Şahin'in orduda böyük xidmətləri olub. O dəfələrlə də hərbiçilərlə görüşüb mənəvi psixoloji cəhətdən onların hazırlanması üçün çıxışlar edib. Başqaları kimi döyüş əhval-ruhiyyəsini artırması üçün boş-boşuna pafoslu danışmayıb. Əsaslandırılmış halda izah edib, haqq, ədalət nə üçün döyüşmək lazım olduğunu hərbiçiləri anladıb. Hər şeyi dinə bağlamayıb. Dövlətin nə olmasını, niyə torpaqdan vas keçilməməsini aşılayıb şahadətin nə olmasını izah edə bilmişdi. Bu sözləri hərbi partiyalı xəhabət Məmməd qeyd edib. O bildirdi ki, Hazır Şahinin hərfləri arasında çox ciddi və nüfuza mariq olub. Hörmət necə qazanmasına bir misal gətirir. Deyir ki, hərbiislərimiz ağır şəraitdə dağ təlimində olub. Hava yağışlı, yollar keçilməz. <coughs> Hacı Şahinin gəldiyi maşın palçığa batıb və hərəkət edə bilməyib. Hacı Şahin çətin və palçıqlı yolu piyada qalxıb onların yanına, görüşüb və missiyasını yerinə yetirib. Kilometrlərlə aşağıda maşın palçığa batıb qalxa bilməyib. İndi bilirsiz də elə dağlıq ərazilər var ki, orada texnika hərəkət etmir və Hacı Buxori qalbi bu insanlarla söhbət edib. Əlbəttə o torpaq runda döyüşən insanlara necə hansı amal uğrunda döyüşməsin, bu hərfislərə başa salmaq lazımdır. Necə ki başa salınıbdı. Necə ki onlar valideynləri tərəfindən, orta məktəb tərəfindən, ədidəli din xadimləri tərəfindən izah olunur onlara. Mən o ədidəli din xadimlərindən birindən elə Hadi Şahinə nümunə gətirəcəm. İndi düzdür, haqqında bəzən e, yazılanlar da var ki, sərt yazırlar, amma mən e, ona əhmiyyət verməyəcəm, çox da sərt və çeylə sözlər var ki, efirdən deyiləsi deyil, dostlar. İndi kimsə deyir, deyir də, yazır, yazır da. Onların deməkdə, yazmaqda məqsədi odur ki, tutaq ki, biz çıxardaq bunu müzakirəyə. E, bəyinlər qarışsın. Amma bu lazım deyil. Əziz izləcilər, dəyərli tamaşaçılar, e, çox hörmətli daimi izləyicilərimiz, kanalda olanlar verişib, bəyənin, paylaşın, kanala də abunə olmağı unutmayın. Və bir də sirli ölümlərlə bağlı, daha doğrusu Hadı Şahirin sirli ölümü ilə bağlı e, niyə insanlar bu qədər şübhələnib niye şüplanırlar. Bax indi mən sizə bir nəfərin yazısını oxuyacağam. E, Tofiq Heydarovun bir yazısı var, dostlar. E, çox maraqlıdır. Bu niyə e, hər kəsi maraqlandıran bir sual var? 48 yaşında indi ölüm adi də hər kəs bilir ki, Bu insan ölüm yaşa baxmır da, cavan, yaşlı, qoca baxmır. Amma şübhəli məqamlara əsas birinci dostlar üzr istəyirəm Əvvəlcə bu status məqalə oxumaq istəyirəm ki, şey, Rəvhşan Əliyev Azadlıq Radiostansiyasının jurnalisti olub, Səvadli jurnalisti xaricdə oturur. Ə, səhv eləmirəmsə, mən Psixiya da Avropa ölkələrində olur, xoşbaxt ölkələrdə olur, Səvadli jurnalisti. Çox maraqlı bir açıqlama verir. Deyir ki, hər məsələ ayrılıqda müzakirə olunsa yaxşıdır. Bir müzakirə, bir sual. Məsələ 1. Hacı Şahin Həsərlı ölüb yoxsa öldürülüb? Dostlar, sizi də dəvət edirəm bu müzakirəyə. 2-ci məsələ. Hökumətdə heç bir iqtirafu olmayan din xadiminin dəfnində böyük kütlələrin iştiraki nədən soraq? Bəyin maraqlı sualdı da. Ölün yoxsa öldürülüb? Valideynlər övladları, ailəsi bunu açıqlama versə, hər halda e, ipucu verilməlidir. Ə, şübhəli məqam var. Maraud verci. 1-ci sualın cavabı müstəntiqdir. Kriminalistlər, hadisə şahidləri, həkimlər bilər. Fakt olmadan məhkəmədə təsdiqlənmədən medianın bir izah verməsi, kimləri isə günahlandırması yersizdir. Sualçı mətayə atmaqda problem yoxdur, hətta bu vacibdir. Həm də medianın işidir hibin indiki səviyyəsində Əli Həkimə satanların ürək tutmasından ölməsi mümkün deyil. 2-ci sual aid istərilən fikir müzakirəyə buraxıla bilər. Və deyir ki ən böyük belə izdihamlı dəfn 1956-cı ildə olub əlbəttə yox. Rəsulzadənin yox, Səməd Vurğunun yası. O disident olsaydı, ailə üzvlərindən başqa kiminsə yas saxlamasına, dəfnə gəlməsinə imkan verilməyəcəkdir. Həmin ərəfələrdə dünyadan köçən Məhəmməd Əmir Rəsulzadəyə neçə nəfər yas tutmuşdu. Bu məsələdə say prinsipi göstərici deyil. Hökmət də bunu yaxşı bilir. Ya Roshan Əliyev yazır. Hər kəsi narahat edən izdihamdı, dostlar, dünənki izdiham. Yəni hər kəs bilir ki, dünən kifayət qədər insanlar var idi. Rejimlərlə çox idi. Çox idi insanlar həm piyada gedənlər orada, yəni qəbristanlıq yer tutmamışdı. Yəni hər kəsi e, həm sevindirəm, həm narahat edəm. Məsələn, çox insanların toplanması idi. Amma çox maraqlı bir versiya var ki, niyə şübhəli məqamlar var? Niyə şübhəli məqamlar var? Axı e, illər öncə daha doğrusu, e, baxın səfərbərlik elanı olundu polad təhrimovun ölümündən sonra şəhid olmasından sonra insanlar fikirləşir ki bax belə izdihamlarda məsələn polad təhrimov aradan götürüldü. İkimlər tərəfindən aradan götürüldü dövlət işləri onun üzərində. Düzümü? 100 minlər, milyonlar Bakı küçələrinə çıxdı. Xatırlayırsınız da? 2020 il e, hadisələrini xatırlayırsınız. Bir sevgi vardı, bir eşq vardı. Azərbaycan generalın Azərbaycan xalqı son mənzilə yola salır. Hər kəs istəyirdi ki, Çinin versin o tabuta. O tabutun altında bir şərəf vardı, bir missiya vardı. Hər kəs istəyirdi ki, o missiyadan, o şərəfdən bir pay ona da gəlsin. Xatırlırsınızlar dostlar? Baqda ki iş adamları ilə bağlı Hətta dostlar indi davam edirəm Əlizəzər mən bir azdan qoşulacam. Əfrə sağollaşıram sizinlə. Problem yarandı.